Qəmbər Hüseynli 1916-cı il aprelin 16-sında Gəncədə anadan olub. Gəncənin musiqi mühidi çal-çağır məclisləri xüsusilə Qarabağ elşənlikləri və konsertlərə dəvət olunan görkəmli xalq sənətkarlarından Cabar Qaryağdıoğlu, Seyid Şuşinski, Bülbül, Xan Şuşinski və başqalarının çıxışları Balaca Qəmbərin musiqi sənətinə olan marağını daha da artırırdı. 1927-ci ildə orta məktəbdə oxuya-oxuya Gəncə Orta İxtisas Musiqi Məktəbinin tar sinifinə qəbul olunur. 1934-cü ildə texnikumun tar sinifini fərdləmə diplomu ilə bitirən Qəmbər pedaqoji kollektivin qərarı ilə təhsilini davam etdirmək üçün Bakıya göndərilir. Ona Bakı Musiqi Texnikumunun violonçel sinifində təhsil almaq təklif olunanda tərəddüd etmədən razılıq verir. Təbii ki, fitri istedada malik Qəmbər Hüseynli bu aləti də özününküləşdirməyi bacarır. Lakin Qəmbərin musiqi bəstələməyə olan hədsiz marağı onu bir an belə rahat buraxmır. Çox keçmir ki, Qəmbərin bəstəkarlıq üçün çox zəruri olan qabiliyyətləri özünü göstərir. Onun ilk bəstəsi Cəfər Cabbarlının sözlərinə bəstədiyi Tellər oynadı romans mahnısıdır. Sonralar bəstələdiyi Ay işığında, Gecələr uzan aydı, İlk məhəbbət, Gülə gülə və s. əsərləri indi də sevə-sevə dinlənir. Yenə gəl bizə, duraq üz-üzə, Ay işığında, Ay işığında. Ancaq bəstəkarın mahnı çələngində öz təravəti, xalq tərənələri ilə könüllər oxşayan bütün dünyanı diyar-diyar dolaşan bir sənət incisi də var, Cücələrim. Qəmbər Hüseynli deyəndə Cücələrim, Cücələrimin sədası yayılanda isə Qəmbər Hüseynli yada düşür. 1948-ci ildə yazılan bu mahnı Qəmbər Hüseynlinin böyük sənət uğuru idi. Cücələrim o vaxtdan indiyə qədər dünyanın 100-dən çox xalqının dilinə tərcümə olunub. Dünyada Cücələrim qədər geniş yayılan 100 milyonlarla uşaqların və böyüklərin müxtəlif nəsillərdən olan adamların zövqünə oxşayan ikinci bir Azərbaycan mahnısı yoxdur. Sənətşünasların, sənət bilicilərinin yekli rəyinə görə indiyə kimi Cücələrim qədər öz müəllifini bütün dünyada tanıtdıran ikinci mahnı olmayıb. Bu mahnı sanki Azərbaycanın vizit vərəqinə çevrilib. 1955-ci ilin payızında Sovet nümayəndə heyəti İsveçrədə qarşılanarkən qonaqları bir qrup İsveçrə məktəblisi Cücələrin mahnısının ifası ilə salamlayıblar. Bu, Azərbaycan musiqisinin sərhədləri aşması demək idi. Vaxtı ilə kino xadimlərimiz Fransada olarkən dünya şöhrətli Charlie Chaplin gələnlərinin Azərbaycandan olduqlarını biləndə piano arxasına keçərək Cücələrimi ifa edir və qonaqlara üz tutaraq deyir ki, demək siz bu melodiyanın vətənindənsiz, məndən o bəxtəvər bəstəkar. Salam deyin. Bugün Cücələrin mahnısı ilə tarix yazan Qəmbər Hüseynli biz də doğum günündə bir daha anırıq. Allah rəhmət eləsin. Sevinç İskəndərova, Arzu Muruşzadə, Azərtac.